Azərbaycanla Britaniya neft-qaz sənayesi sahəsində uğurla əməkdaşlıq edir. Milli Məclisin sədri Sahibə Qafarova Bakıda səfərdə olan Britaniyanın dövlət naziri Wendy Mortonla görüşdə bildirib ki, siyasi münasibətlərin yüksək səviyyədə olması iqtisadi əməkdaşlığa da öz təsirini göstərib. Azərbaycanla Birləşmiş Krallıq arasında ikitərəfli münasibətlərə dair bir sıra sənədlərin imzalandığını deyən spiker, parlamentlər səviyyəsində də intensiv qarşılıqlı səfərlərin həyata keçirilməsini təklif edib. Dövlət naziri Wendy Morton Azərbaycana ilk səfərinin təəssüratlarını bölüşüb. O, Bakıda keçirdiyi görüşləri, apardığı müzakirələri yüksək qiymətləndirib.